Paytaxtın nəqliyyat infrastrukturunda mühüm yenilik var. Abşeron dairəvi dəmir yolu xətti üzrə yeni inşa olunan Dərnəgül dayanacağı bugündən sərnişinlərin istifadəsinə verilib. Müasir standartlara uyğun qurulan stansiyada gözləmə zalları, xüsusi keçidli turniketlər və geniş parkinq sahəsi yaradılıb. Yeni dayanacaq paytaxt daxilində sərnişin mobilliyini əhəmiyyətli dərəcədə artıracaq. Belə ki, Bakı vağzalından Dərnəgülə qatarla cəmi 10 dəqiqəyə çatmaq mümkündür. Qiymətlər isə istiqamətdən asılı olaraq 60 qəpiklə 1 manat arasında dəyişir. Dayanacağın əsas üstünlüyü metro və avtobus xətləri ilə inteqrasiya olunmasıdır ki, bu da şəhər mərkəzində, xüsusən də 28 may ətrafındakı sıxlığın azalmasına birbaşa təsir göstərəcək. Azərbaycan Dəmir Yollarından verilən məlumata görə 2030-cu ilə qədər Abşeronda dəmir yol dayanacaqlarının sayının 40-a çatdırılması planlaşdırılır. Bu çərçivədə Maşdağa, Hövsan, Binə və Binəqədi istiqamətləri üzrə köhnə xətlərin bərpası və yeni stansiyaların inşası nəzərdə tutulur. Həmçinin artan sərnişin tələbatını qarşılamaq məqsədi ilə yaxın illərdə daha 20 ədəd yeni sərnişin qatarı alınaraq xətlərə buraxılacaq.